Ama bana peygamberin elçisi değil. Tazim edeyim ona. Tekse siz itaat edemezsiniz. Niye? Senin hakimiyetin kılınç ve korku üstünde berkarardı. Hırda haşerat, iri haşerattan korkur. Koyun kurttan. Güçsüz adam güçlüden. Cemi beşer de Allah'tan. Dünyanın özü korku üstünde berkarar değil. Güçlü güçsüz insan yoktu. Kamil insan var. Bir de cahil. Cahilin terzi hayatı, heyvanatın terzi hayatıyla doğrudan doygundu. Kılınç, küllü kırgın, din, Allah hofu. Hamısı hükümranlık için gerekti sana. Ecelim çatacak, ben de köşeciyim bu dünyadan. Ama Allah hofu çıkmayacak insanın canından. İldırımı, dolusu, tufanı var bu dünyanın. Seli, taşkını, zelzelesi var. Kamil insan cümle alemin sırrına vakıf olacak. Ve hiç neden korkmayacak. Korkusuz insan, insan değil. Kudurmuş itti. Gözden koymayayım bu iblisi. Ne oldu? Ya bırak dur. Hekmidar! Hekmidar onu çatırakma! Değiştirsiz! Her seferde vardatımın yarısını size veririm. Ve siz ne verirsiniz bana? Hani sizin kelamınızın kudreti? Ne vakte kadar baş kesmeyle galip geleceğim ben? Alın cehennemlerinde bir nefer de baş papağlı kalmamalıdır. Birliğinde değilse hakikat hardadır. Cümle alem özü Allah'tı şahım. Alem zerrelerden ibaretti. Her bir zerrenin öz betninde halk etmek kudreti var. Ben şahım. Kılınç tutan el lazımdı bana. Fazlın elimine isnat elemeden dövüşebilmeliyim. Dövüşersiz. Mağlup olarsız. Bes İskender Zülgarneyn neyle galip gelirdi? O ki sizin elime vakıf değildi. Bes Sultan Bayezid. Teymur özü. İskender kimi Teymur da Bayezid de böyük serkerdelerdi. Ama əsgərləri acizdiler. Necə? Dünyaları fəth eləyən əsgər aciz? Əsgərin gücü qılıncda yox. Əqidədə olmalıdır şahım. Onların etiqatları Qur'anadır. Qur'ansa deyir insan zəyif və aciz xəlq olur. Taleyi alnına yazılıb. Yəni öz iradəsi yoxdur. Heç bir şeyə qadir deyil. Bəlaya düşər olan insan bir Allaha pənah gətirməli və yalnız onun kəramətindən imdad gözləməlidir. Həqiqət isə belədir ki, Adəm din kitablarının yazılmasından çox qədimlərdə mövcud olmuş həmin xaliq zərrələrin məcmundan yaranıb. İnsan özü xaliqdir. Amma cəhalət üzündən bunu bilmir. Elmə vaqif olub, öz xilqətini dərk edənlər deyirlər, Həqq Taala insanoğlu özüdür. Həqiqət! Belə insan yenilməzdir. İnsana etiqad et şahım. Xilasımız bundadır. Çoxdur mu belə tanrılıq iddiasında olanlar? Azərbaycanın hər yerində, Rumelində, İranda, İraqda müridlərimiz fəzlin elmini yayırlar. Ne için belə geniş? Dünyanı cəhalətdən qutarmaq üçün. Bu kafirlərin elmi ilan zəhərindən də bətərdir. Şahı mürtət edəcəklər. Divanxananın qaplarını tutun. Əflatın deyir, əgər başmaqçı kamil sənətkar olmasa, dövlət bundan o qədər də zərər dedi olmaz. Cəmaat pis ayaqqabı giyər və salam. Amma uşaqların müəllimləri öz borclarını ləyaqətlə ödəməsələr, məmləkətdə cahil və yaramaz adamlardan ibarət bütöv bir nəsil peyda olar.